Bugün 26 may 90 saylı Ağdaş seçki dairəsində həmin dairədən namizəd Ümid Partiyasının sədri İqbal Ağazadənin seçki təşviqatına başladıq və mənə elə gəlir ki, böyük bir uğur qazandıq bugün. Mənə elə gəlir ki, bir daha təkrar eləmək istəyirəm, istər Azərbaycan adına, istərsə də Ağdaş adına, Ağdaş insanları adına, bir demokratiya adına böyük bir uğura imza attıq. 300 nəfərdən artıq Ümid Partiyasının namizədinin seçki qərargahının üzvləri və bizə dəstək olan insanlar burada bugünkü seçki təşviqatında iştirak elədilər. Şəxsən mənim rəhbərliyi etdiyim 47 nəfərlik qrup Ağdaşın əsasən cənub kəndlərində Ağcıbir, Qaraoğlan, Pirezən və eyni zamanda Kötavan və Xınaqlı kəndlərində təşviqat prosesinə qatıldıq. İnsanların münasibətini olduqca yüksək dəyərləndirirəm. Gerçəkdən Ağdaş əhalisi həm mədəniyyətinə görə, həm də İqbal Ağazadənin mövqeyinə görə 15 illik parlamentdə olduğu müddətdə sərgilədiyi, millətin xeyrinə sərgilədiyi mövqeyə görə biz onlardan yalnız öz namizədimiz haqqında müsbət rəylər eşitdik. Təbii ki, problemlər də oldu, insidentlər də oldu. Məsələn, Ağzıbir kəndində bir qrup öyrədilmiş insan bizim maşınlara hücum elədi və təbii ki, bizim plakatlarımıza doğru hücum elədilər, yumurta hücumları da olur. Yəni, bütün bunlar təbiidir. Bunları heç zaman Ağdaş əhalisinin, Ağdaşın qonaqpərvər insanların adına yazmaq olmaz. Bunlar təbii ki, müəyyən dairələrin qruplarıdır. Əslində, qarşı namizədin, rəqib namizədin, Yeni Azərbaycan Partiyası namizədinin dəstəkçiləri də özləri də açıq şəkildə deyirdilər ki, biz Ağdaşdan, Ağdaşlının seçilməsini istəyirik. Həmin insanların mövqeyini biz heç zaman Ağdaşın sadə insanlarının, əməksevər insanlarının haqqına qatmırıq, onların adına əlavə etmirik. Mən elə gəlir ki, bugün çox böyük bir başarıya imza attıq və bu imzada bütün zəhməti olan, bütün imzası olan hər kəsə təşəkkür edirəm.